Rahat olma Erwin. Eser, eser. Yadımdadır ki, burada bir ocaq qalamışdıq, serial ondan başlayırdı. Hamımız da əyləşmişdik o ocağın ətrafında və baxırdıq o ocağa, düşünürdük ki, görəsən bu ocağın axırı nətər olacaq. Evdə taxtaydı, biraz qorxuluydu, arada bir külək zad əsirdi. Fikirləşirdik, başlamamış birdən nəsə olar, Allah azab eləsin. Amma şükür olmadı, bir gün gəlib çatmışıq. Ata ocağı fikri ümumiyyətlə çoxdan bizim öz aramızda var idi ki, atalarla oğullar arasında belə bir mövzu eləyək. İlk başlarda serialın adı Ata ocağı adlanmırdı. Yəni şərti bir adı var idi və serialda sadəcə xarakterlər var idi, obrazlar var idi və bir də il boyu gedəcək bir alt yapı var idi. Çünki serial, dedik də, serialın özü belə bir neçə hissəyə bölünür. Bunun günlüyü var, həftəliyi var. Film tərkibli, az hissəli serial var. Günlük serial sektorunda çalışmaq, yəni bunu hər kəs bacarmır. Düzdür, ilk başdan biz düşünmürdük ki, bu illərlə uzanan bir layihə olacaq Ata ocağı. Amma yenə də ssenaristlərinin və bizim reji qrupunun prodüserlərinin uzaqgörənliyi idi ki, yəni uzun müddətli, maraqlı gedəcək bir layihə olması üçün bir ailədə bir övladların sayı çox olmalıdır. Bütün dostlarımın uşağı var. Amma sən məni evləndirmədin. Nazim Əzazil doğulmayıb, Nazim Əzazil böyüməyib, Nazim Əzazil olub. Çünki illər sonra açılan hekayələrdə Nazimin atasının evinin yandırılmağı, atasının qətlə yetirilməyi, Nazimin başına gələn oyunlar, Nazimin uşaq vaxtından aldığı travmalar Nazimi hal-hazırda birinci mövsümün ilk seriyalarında Əzazil bir ata olaraq göstərməyi bizim üçün qapını açırdı. Heç bir dəfə də olsun, başımı sallamadın. Bəlkə dəyişəsən. Təsəvvür edin, ata ocağı, gəlmişik bura. Hələ buradakı romantikanı görəndə heyran oldum. Orada o vaxt balaca bir pişik vardı. İndi o pişiyin 4 yaşı var. Ah, ah, bax, pişikdi. Biz çəkirdik bütün günü, gedirdik evə. O pişik kürsüdə yatırdıq, bəzən onu unudurduq. Gəlib gördük, yenə yazıq pəncərədən atalıb, ya nəysə. İndi təsəvvür edin, o pişiyin balaları da var. Yəni, bu komediyadır, amma bu bizim həyatımıza gələn, başımıza gələn gündəlik komediyadır. Serial belədir ki, istərsə, istəməz, müxtəlif xarakterlər toquşur, müxtəlif gülməli hadisələr olur, qəmli hadisələr olur. Bax, indi biz 4-cü sezonu bitiririk, 4-cü mövsümü. Bu təsəvvür edin, 4 il, bir igidin ömrüdür. Siz türləri bağlayıb qutarın, mən bu saat gəlirəm. Səsə belə necədir? Qəşəydi, amma düzün desəm çox da xoşuma gəlmədi. Bəlkə başqa bir şey yox, hə? Səsin belə pisdir. Əsas adı mən bəyəndim. Onda niyə soruşursan? Rəşid! Rəşid! Özümü niyə bu günə salmışam? Ah, xoşuma gəlmir. Oğul arasan, özümü ağır apar. Biz bir mələmişik yerlərdən. Ata, bunu zətən olar. Mən qalçıqdan başımı çıxırıyorum. Nəni mi? Mən düzəldəm. Rəşid, zarabatını özünə saxla. Nə deyəcəyini bilirəm. Emin, Leyran özümüz çağırmadıq ki, yaxşı çıxmaz. Amma Rəşidən Ofeliyə getdilər, üzrxahlıq eləyirlər arasına görə. Bəlkə lazımdır, dəyim ona. Özünün adının evində tək qalmaq istəyir, qol qalsın. Yəqin götür, qoy eləmək istəyir. Yaxşı, toxunma. İl ərzində bir neçə layihə etməyin tərəfdarı oluruq ki, misal üçün, filan-filan layihələri icra etdik, bitdi və növbətisi gəlir. Amma biz istəsək belə deyək, sizlərin sevgisi, sizlərin istəyi o qədər üstün oldu ki, biz həqiqətən də Ata ocağının 3-cü, 4-cü
Hətta artıq 5-ci sezonuna belə keçid alırıq. İlk mövsümdə deyirlər ki, 3 aydır efirə gedirdi. Serial artıq reyting vermir, serial tutmadı, serial baxılmır. Amma bizim çəkiliş qrupunda belə bir əzimkarlıq var ki, illərlə biz bu seriallarda işləyirik deyənə. Belə bir əzimkarlıq var ki, bu serialı bağlamaq istəyirlər, amma bütün çəkiliş qrupu gecəsini gündüzünə qatıb sübut eləmək istəyir ki, bağlansa belə serial, amma keyfiyyətli bir məhsul verməyi biz bacarırıq. Çünki serial sektorunda günlük olaraq çalışmaq, misal üçün biz ara sıra dostlarımızla birgə oturarkən hətta deyirik ki, evdən çox, yəni ailəmizdən çox ara sıra biz elə öz işçi heyətimizlə, əməkdaşlarımızla o serialın çəkilişlərində oluruq. Cavanların sırasında olmaq, bilirsiniz, nə böyük xoşbəxtlikdir. İndi məni nə qocalar yaxın buraxır ki, sən cavansan, nə cavanlar özlərinə yaxın buraxır ki, qocasan. İndi bir dəstə cavan məni öz sıralarına, öz ailələrinə qəbul elədi. Mən də özümü çox xoşbəxt istəyirəm. Mənim bu seriala gəlməyim keçən il elə bu vaxtlara təsadüf elədi. Mən başqa bir serialda çəkilirdim və zəng gəldi, məni Xəzər televiziyasına dəvət elədilər. Ata ocağına görə və gəldim söhbətə. Oturduq, danışdıq, biraz obrazı izah elədi rejissor, rejissorumuz Rüfət. Çox bəyəndim, yaxın gəldi mənə, xoşuma gəldi. Ürəyimdə fikirləşdim ki, hə, bu elə rol mənlikdir, mənə daha çox yaxındır. Mənim üçün necə deyirlər, həm daha səmərəli, daha necə deyirlər, bərəkətli oldu. Heç inana bilməzdim ki, mən gəlib ata ocağında oynayacağım və bugün də bu seriala düşməyimə görə özümdə bir fəxr yaranıb və sevinirəm. Kollektivin arasına düşmək, kollektivlə işləmək, bu kollektivlə məhz ata ocağın kollektivlə işləmək mənim üçün bir ayrı bir ləzzət oldu. Bu serialı izləyirdim, fikirləşirdim görəsən mənə dəvət eləyərəm bu seriala. Tanışlıq çox maraqlı oldu. Hər kəsənin, hər işçinin, hər setdə olan hər bir insan mənə qarşı münasibəti fərdidir. Onların hamısını çox istəyirəm. 4-cü sezonun, 4-cü mövsümün əvvəlində növbəti dəfə Rüfət Şahbazov filmin quruluş rejissoru mənə sevindirdi. Təzədən eyni personajı bu seriala dəvət elədi və mən gəldim. Çölə çıxanda, marketə girəndə hər kəs mənə tanıyırdı. Tanıyırdı, yaxınlaşır, deyirlər sizi haradansa görmüşük, tanıyırıq, amma bilmirik haradan tanıyırıq ya. İnanıram ki, obrazın uğuru budur. Əslində, mən bura gələndə məni Fidan obrazı üçün çağırmamışdılar. Üçüncü sezonda olan Sevda obrazı üçün çağırmışdılar. Gəldim, məni yoxladılar, yoxladılar. Sonra Rüfət Şahbazov mənə dedi ki, Fidan üçün də yoxlayaq. Və Fidan obrazını seçdilər mənə. Dedilər, sən Fidansan, Fidana daha uyğunsan. Nə yaxşı ki, Fidan obrazını mənə verdilər, mən Fidanı oynadım. Bunu vurgulayım ki, ölkədəki bu serial və film sektoruna xidmət göstərməkdən böyük məmnunluq duyuruq. Yəni, bu sektorun içərisində olub fəaliyyət göstərmək, işləmək, sadəcə onu sevmək lazımdır ki, işləyə biləsən. Ümumiyyətlə, bu xarakterlərin alt yapıları ilk başdan necə qurulmuşdu? Ata çox əzazil, övladlarının üstünə, ailəsini, qadınını evdən bayra çölə buraxmayan bir ata kimi görsənirdi. Bu, təbii ki, bunun xarakterləşdirilməsi idi, yəni üzdə görünən hissəsi idi personajın. Bunun alt yapısında nə gizləndiyini bilmək üçün, yəni tamaşaçıların aylarla, hətta illərlə seriala baxması lazım oldu. Nazim kişinin Qurban İsmailovun oynadığı Nazım obrazının alt yapıları yavaş-yavaş üzə çıxacaq idi. Əbədi mövzu olan atalar, oğullar mövzusudur. Valideynlər istəyir ki, oğullar, övladlar onların istədiyi kimi yaşasınlar. Yəni, yaxşı olsunlar. Amma təbii ki, bunun bir resepti yoxdur deyə hər kəsən öz düşüncəsindən çıxış eləyir, əbir valideyn. Düşünür ki, əgər övlad özün belə apararsa, bu cür davranarsa, hər şey yaxşı olar. Təbii ki, tamaşaçı tərəfindən ilk başda qınaqlar oldu ki, bu necə kişidir, övladlarını sıxışdırır, övladı sərbəst buraxmaq lazımdır, şəfiqənin sıxışdırır, şəfiqəni evdən bayra buraxmır, belə ata olar, belə əzazil ata olar.
Bir müddətdən sonra biz övladların daxili xarakterlərini, xasiyyətlərini açanda tamaşaçı üçün artıq tamaşaçı başa düşdü ki, nəyə görə Nazim Əzazil olub. Sən get özün ağıl ver. Mən dünya görmüş adamam, nə danışdığımı yaxşı bilirəm. Ətən görmə! O cür qüdrətli, o cür əzmkar, o cür ailəni idarə eləyən Nazim kişinin arvadı, təbii ki, həlim, müsbət, yəni mehriban olmalıdır. Danlaq altında qalan övladlarını ana həmişə qorumalıdır. Bax, indi mən evdə tutuquşu saxlayıram. Oğlum onun balalarını götürüb oynadır. Ana! Ata getir, qaçır, gizlənir, uçur özü üçün. Ana tutuquşu gəlir beləncinə. O qədər qorxaq quşdur. Biz onu bir atanı öyrətmişdik, ələ öyrətmişdik. Bu ananı mənə verəndə il yarımlı quşu idi, artıq vəhşi idi. Ama o balasını o qədər sevir ki, qorxusunu udur. Gəlir qonur oğlumun çiyninə, üzünə. Elə bir ki, yalvarır ki, balalarımı burax, balalarımı pislik eləmə gedən. Bax, Şəfiqə elədi. Əziz anam, şirin sözlü anam, qəlbin kövrə eşqin hələ yaşar. Gülər üzlü, qara gözlü anam, hara getsən gözün mənə baxar. Mənim gülər üzüm sənsən ana, ömrüm, günüm, eşqim sənsən ana. Düzün deyim ki, çox geniş danışmaq istəmirəm. Niyə? Çünki bu 4 ildə ən çox danışan mən olmuşam. Yəni Nazim obrazı. Bu da serialın senaristi Vali Əhmədov və Qələm qrupunun sayəsində olub. Mənlə bir səhnəyə düşən aktörlər həmişə sevinirlər. Çünki onların hərəsinin bir iki kəlmə sözü var, mənimsə xeyli sözüm var. Xarakterləri ortaya çıxartmaq ən çətin proseslərdən biridir. Biz təbii ki, ilk başlayanda bizim qələm qrupu ilə bir çox fikir ayrılıqlarımız olur. Ancaq ki, elə bu işi də gözəlləşdirən elə fikir ayrılıqları olur ki, hərə eyni fikri desə, təbii ki, eyni tip xarakterləri ortaya çıxar və bu xarakterləri biz iki mərhələdə ortaya çıxardırıq. Bir, xarakterin xarici görünüşü, ikinci mərhələdə isə hadisələri və daxili aləmi və bu ikinci mərhələyə başlayanda təbii ki, bizim rejissorlarımızla olan iclaslarımızın da bizə çox xeyri dəyir və artıq onların casting mərhələsində, belə deyək, bizdən asılı olmayan üçüncü mərhələsi başlayır ki, misal üçün, aktorun hər hansısa bir özəl bacarığı olur. Artıq bunu məsləhətləşirik bizim rejissor qrupu ilə. Əgər işimizə yararlı olursa ki, bu elə həmişə yararlı olub indiyənə qədər. 4 mövsümün 4-ündə də at ocağında bu formada işlədik. Bu 4 ildə biz bir-birimizə isnişdik. Bu biz doğrudan da ailə olduq. Yadıma gəlir Həmidə xanımla birinci dəfə çəkiliş meydancasında olanda mən necə sevinmişdim, o necə böyük bir sevinci idi Qurban müəllimlə, Həmidə xanımla. Sadəcə, Həmidə xanım uşaqlıqdan biz görürdük Həmidə xanımı, retro verilişi, bu kinolar, filmlər filan. Retro verilişindən uşaqlıqdan çox yaxşı yadımdaydı Həmidə xanım təbii ki. Və onunla bir səhnəni paylaşmaq mənim üçün, bilirsiniz nə boyu da sevinci idi, çox böyük sevinci idi. Elə sevinirdim, ay Allah, elə sevinirdim ki, mən onunla bir yerdə çəkiləcəm, mən onunla işləyəcəm. Qurban müəllimlə bundan öncə də işləmişdi bir başqa serialda. Onunla tanışıydıq, işdə tanıyırdıq bir-birimizə artıq. Amma Həmidə xanımdan birinci dəfə idi və bu mənim üçün nə boyu da böyük bir sevinç, fəxir idi. Həqiqətən uçurdum, çox sevinirdim və çox sevinirəm, çox xoşbəxtəm ki, Həmidə xanım kimi, Qurban müəllim kimi bizim karifi gözəl sənətkarlarımızla işləmək mənə nəsib oldu. Mən xoşbəxtəm. Ya, açığı deyim, bu qədər belə tanınmamışdım mən. Mən heç gözləmirdim də ki, əvvəllər bir kanal var idi. Bugün aktyor ora çıxırdı, sabah istəyirin oynayır oynasın, balaca bir rol oynayırdı. Səhər artıq o hamı tərəfindən tanınırdı. Tutalım ki, Qurban İsmayılov bizim Nazim kişi. Biz onunla hər hansısa bir şəhərin istənilən nöqtəsində rahat çəkiliş edə bilmirik. Yəni, rahat çəkiliş edə bilmirik sizlərin sevgisinə görə. Tamaşaçıların, insanların fikirləri, onların qayğıları,
onların münasibətləri yəni tam adama göstərir ki, doğrudan da bizim serial çox baxımlıdır. Çəkdiyimiz ərazilərdə bu Zabrat qəsəbəsinin sakinləri hər dəfə bizə Ata Ocağı serialının çəkişlərinə dəstək olur. Balacadan böyüyə kimi birinci mövsümdə 5-ci sinifdə oxuyan bir gənc uşaqlar var idi ki, bu günləri artıq onlar böyük siniflərdə oxuyurlar. Ali məktəbə qəbul olan bir bizim serialda çəkilən gənclər var idi ki, hal-hazırda ali məktəbi qutarıblar, hərbi xidmətdədirlər. Ən dəhşətlisi də odur və ən gülməlisi, bəlkə də ən qəribəsi budur ki, mənim kinoşünaslıqda 4 il dərs dediyim Cavid indi mənə ağalıq eləyir. Mənim ikinci rejissorumdur, müəllimə, gecikməyin, müəllimə saat 8-də gəl, müəllim 9-da, müəllimə siz həmişə gecikirsiniz, özü də bilir mən gecikən adamam. Yəni bu mənim professional mənfi cəhətimdir, hara gedirəm, gecikirəm. Həm də ki, bu sənədli filmin rejissoru da, baş rejissoru da Cavidddir. Alqışlayıram onu. Bir söz deyəcəm, valla güləcəksiniz, mən yönlənmişəm rejissora yox, bizim arvada. Çünki bu serialın əsas baxıcısı bizim arvad idi, tamaşaçısı və o... Çox ciddi şəkildə mənə deyirdi ki, özü orada yaxşı apar və çox sevinən bir anı olurdu. Mən həmişə deyirdim ki, niyə mənim oğlum yoxdur və bu rejissorla işləyəndə elə bil bunu bilmişdi, ya təsadüfən olmuşdu. Mənim orada oğlumun adı Kamran idi, yəni mənim atamın adı. Və o da çox hər dəfə şuluq salanda ən çox mənim evdəki arvada çox xoş gəlirdi ki, oğlun olsaydı, bax, belə olacaqdı. Məndə belə bir şeylər var və... Qov əl hərəkətləri var. Çox vaxt mənə çöldə deyirlər ki, qaqaş, öz istəyəm, sən normalda beləsən, bəs niyə beləmirsən, filan-filan. Və bu aşamalardan sonra, nə bilim, mən nifrət qazansam belə, o nifrətim sevgi ilə dolduğu üçün həqiqətən mən istəyirdim ki, mənim personajım və mənim timsalımda bütün serial sevilir və hər aktora nəsib olmur ki, sən mənfi oynayasan və mənfi oynaya, o nifrətdən dolayı hörmətə qazanasan. Artıq bir müddət sonra küçədə gəzəndə və yaxud da ki, hər hansısa bir məkana gedəndə orada insanların nəinki yaxınlaşmağı, hətta baxış şəklindən belə bilirdin ki, onlar tanıyırlar, serial baxımlıdır. Və ən axırda bir dayıda yaxınlaşdı, dedi, doğrudan sən ata ocağında gedən oğlansan, dedim, hə. Nəsə, dedi, doğrudan deyirsən, dedim, hə. Dedi, bəs orada kişi oxşursan axı. Dedim, dayı, belə nə oxşuyuram ki? Yəni, nöqtəni dayı qoydu, amma doğrudan da gördüm ki, tanıyırlar, sevirlər, sağ olsunlar. Tamaşaçılar yazırdı ki, bu kim gətirib seriyalar? Çox xoşdur. Yanaşırlar, fikirlərini bildirirlər. Mən gördüyüm bu işə qiymət verirlər, sağ olsunlar. Tək mənim yox, bütün bizim. Onlar mənə öz fikirlərini deyəndə, şəxsən mənə. Mən bunu bütün bu çəkiliş... Qrupasına aid edirəm. Ata ocağı, ancaq ata ocağı. Harasa gedəndə ata ocağı eşidirəm. Və onsuz da mən bilirdim, bura gəlməmişdən əvvəl də bilirdim, çox baxılan bir serialdır. Elə mənim öz ailəm, anam da bu serialın fanatıdır, qaçırmadan izləyir. Fikirləşirəm ki, bu serialın mənə ehtiyacı olub. Bu serialın Rüfət abinin mənə ehtiyacı olub və məni çəkib. Çox sağ olun, Rüfət abi. Küçədən keçəndə hansısa bir alış-veriş mərkəzimi deyim, marketmi deyim. Demək olar ki, hər bir yerdə, yəni fərqi yoxdur. Küçədə gəzəndə və harasa gedəndə orada mütləq şəkildə kimsə tanıyır, yaxınlaşır, nəsə deyir. Sonra bir də gördüm ki, mağazına girmişəm, arxada bir dənə qadın yaxınlaşır ki, buna bax deyir, gül kimi gəlini var, mən oğlumu evləndirə bilmirəm, gəlini zülm eləyir. İndiki şəraitlə əlaqədər sözsüz ki, maska ağzımdadır. Çöldüm, dedim, sən maska nədə mənə tanıyırsınız? Dedi, hə, niyə tanımıram ki? O gələn niyə zülm eləyirsən elə? Ofeliya xanım, Ofeliya xanım, Ofeliya xanım. Və bu qədər sevgi, həqiqətən də bildim, hə, baxılır, sevilir. Serialın tamaşası kütləsi çox böyüdü. Həddindən artıq böyüdü. Hətta elə olur ki, gedirsən, məsələn, mən rayona getmişdim. Orada müzakirə edirlər ki, bu doğrudan da odur ya o deyil, inanmaqlarına gəlmir. İndi siz bizim final səhnəmizin kadr arxalarını görürsünüz. Orada nə qədər insan, hələ nə qədər də insanı bizim prodüser heyəti obri məhəllələrə aparıb ki, yəni çəkilişə mani olmasınlar.
Və onların hamısı sus deyəndə susurlar, alqışda deyəndə alqışlayırlar. Setin tərkibi kimi, setin heyəti kimi ata ocağına kömək eləyirlər. Ümumiyyətlə, seriala dəstək olan, istənilən tamaşaçıya, çəklişə kənardan baxıb bizə dəstək olan, sevgi göstərən, bizə pozitiv enerji verən və hətta epizodik rollarda belə, massada belə gəlib çəkilməyə can atan insanlara təşəkkür eləyirik. Tamaşaçıların fikir ayrılıqları olur ki, yəni sanki bizdə serial çəkə bilmirlər, seriallar yoxdur. Ata ocağı bitsəydi, bu nə serialda çəkirlər? Bəsdir, ata ocağı. Bu fikirləri səsləndirənlərin çoxları elə bu sektorda olan, elə bu sektorda çalışan tanıdığımız və tanımadığımız insanlardır. Yəni, günlük serial çəkmək həqiqətən çox çətin bir şeydir. Bizim digər günlük serial çəkən kolleqalarımız da bunu bilirlər və onlar da bizdən razılaşırlar ki, həftəlik serialda sən istənilən vaxtda bir gündə 5 epizod, 6 epizod çəkə bilərsən. Günlük serialda həmin o 5 epizod, 6 epizoda xərclədiyin enerjini 30 epizoda xərcləyə bilmərsən. 2 ay Türkiyə seriallarında olmuşam. Türkiyə seriallarında biz çəkiliş qrupunun 100 nəfər, 80 nəfər, digər çalışan, yəni çəkilən, çəkən aktyorlarımız, dostlarımız, əməkdaşlar var ki, onlar təsdiqləyə bilərlər. 80 nəfərlə, 100 nəfərlə bir komanda, 2 ekip formalaşdırılıb həftəlik serial çəkirlər. Biz isə 15 nəfərin çəkiliş qrupu ilə günlük serial çəkirik. Hər seriyası 40 dəqiqədən ibarət olan serial çəkirik. Yenə də biz serial komandası olaraq bizə Azərbaycanda ümumiyyətlə seriallara sponsorluq eləyən, seriallara şərait yaradan, seriallara dəstək verən hər bir şəxsə təşəkkür eləyirik. Çünki onlar gələcəkdə böyük bir sektorun, hətta Azərbaycanın maraqlarına xidmət edən bir sektorun inkişaf eləməyinə bu dəqiqə dəstək olurlar. Demə, dövlət orqanlarına təşəkkürümü bildirirəm ki, bizə heç bir vaxt etirazlarını bildirməyiblər. İstər dəmir yol vağzalı olsun, istər Azərbaycan hava yolları, belə deyək, aeroport məsələsində bizim tez-tez müraciət etdiyimiz yerlərdən biridir. Biz görürük ki, həqiqətən də orada çalışan insanlar belə ata ocağı serialının pərəstişkarlarıdır. Bunu nədən bilirik? Onların bizə olan diqqəti, qayğısı, adicə aktyorları ora apararkən necə onları qarşılayırlar? Yəni, az qala öz kabinetlərindəki yerləri belə verirlər ki, yox, burada əyləşsinlər, burada otursunlar. Bu çox xoşdur, bilirsiniz. Yəni, yaradıcı tərəfə həqiqətən bu cür yanaşmaq lazımdır. Ümumi, ata ocağı adı çox uğurlu oldu və bu ata ocağının daşıyıcısı Nazim obrazı, Qurban müəllim. Və hər bir ocağı da qorumaq üçün təbii ki, ən güclü kişinin, ən güclü ailənin arxasında güclü bir qadın da yanır. Həmidə xanımın, Şəfiqənin sayəsində və digər bütün indiyə qədər olan bütün xarakterlərimizin sayəsində belə deyək, ocağa hər mövsüm hərə biraz odun atdı, biraz kömür atdı və bu ocaq mövsümdən mövsümə keçirək davam edir. Bunlar da hamısı siz tamaşaçıların sevgisidir və təbii ki, bizim ekibin, necə deyərlər, öz işini sevərək görməyindən irəli gəlir. Əgər öz ailəmizlə oturub çəkdiyimiz seriala rahatçılıqla baxırıqsa, onu sevə-sevə çəkirik ki, sizlər də baxasınız. Özümüzə rəva bilmədiyimizi, yəni sizə də rəva bilmirik. Ata ocağı bir məktəb kimi bir şeydir. Bilirsiniz ki, serial çəkilişləri çox tez olur. Bu film çəkilişi deyil, bədii film çəkilişi deyil ki, orada bir kadrı bir gün ərzində çəkəsən. Burada artıq bir gündə hardasa bir 5 seriyanın materialını çəkmək lazımdır. Amma bu tələsiyə baxmayaraq, tələsməyə və cəld iş görməyə baxmayaraq, ata ocağında çəkiliş kino estetikasında gedir. Çünki Rüfət də öz tərəfindən həmişə hətta da dayandırırdı. Baxmırdı ki, bir yarım saat vaxt itirəcək, yox. Dayandırırdı, nəsə onu qani eləməyəndə, aktyor tərəfindən nəsə qani eləməyəndə, hərə öz, elə bir qatarı hərə öz tərəfindən sürməyə başlayanda görürdü ki, kontrol itir, tez başlayır. Bir dəqiqə, əmilər, gözəl insanlar, belə çox gözəl şirin sözlərlə başa salırdı aktyorluq sənəti nə deməkdir. Və aktyorun bu dəqiqə olan vəziyyəti necə olmalıdır və nəyi istəyir onu göstərmək. Mən ümumiyyətlə yeni mövsümlərə aktyor kast eləyəndə həmişə fikir verirəm ki, aktyorun kaprizləri olmasın. Çünki günlük serial həftəlik serial deyil, film deyil. Günlük serial qısa film deyil.
Günlük serial kısa müddətli bədii televiziya filmi deyil. Günlük serial hər gün, günə bir seriya, günə 30 epizod çəkirsən. Bu çəkiliş qrupu gündə hardasa ən azı 15-16 saat çalışır. Və günlük serial zəhmət tələb eləyir, zəhmətin içində keyfiyyət tələb eləyir, keyfiyyətin içində nüfuzdan düşməməyi, baxımlılıq tələb eləyir və burada çalışan aktyorları məmnun eləməlisən. Çünki bizim vitrinimiz aktyordur. Biz aktyora nə qədər çox sevgi, qayğı, diqqət göstəririksə, o qədər də çox onlar tamaşaçıya enerji ötürür sizə və o enerjinin cavabını reytingdə alırıq, baxımlılıqda ki, növbəti mövsümdə bu layihə davam eləyir. İlk danışıqdan belə deyək, mən artıq hiss eləyirəm ki, bu insanda hədsiz dərəcədə kaprizlər var. Kaprizlər var, hansı ki, bizim setə ümumiyyətlə uyğunluq kəsb eləmir, yəni günlük seriala kəsb eləmir. Və onu düzgün bildiksə, dərhal anında onunla səmimicə danışıb bizim böyük sənətkarlarımızı. Həmidə xanım Ömərova, Ayşad Məmmədov, Sənubər İskəndərli, Vidadi Həsənov, Qurban İsmayılov, Firdovsi Atakişiyev hər bir kəsi biz misal çəkərək onlara örnək tuturuq ki, bax, həmin insanlarla da çalışırıq, çalışmışıq, belə bir şey baş verməyib, amma sizdə bu var. Dərhal həmin kaprizlər aradan götürülür və yaxud olur ki, götürülmür, dərhal biz müqaviləni xitam veririk və bu şey baş tutmur. Yenidən rejissorla görüşüb, yəni izah eləyirik ki, bax, falan məsələdə bizdə aydınlıq gətirilmədi. Ona görə bu şey baş tutmadı. Yadımda ki, 147-ci seriya idi. Niyə o seriya? Mən hərdən baxıram. Mənim keyfim olmayan da, burada Rəşid rolünü oynayan Rəşad Bəxtiyarov var. Həmişə gəlirəm, ondan zarafat eləyirəm və keyfim yaxşı olur. Arada deyib güləndə, biraz pozitiv olanda, şən olanda iş saatının çoxluğu və yaxud da ağırlığı o qədər insanın gözünə görsənmir. Hə, bir də ayılırsan ki, artıq 15 saatdir, 16 saatdir, nə bilim, işləyirsən, bir göz qırpımında gəldi, keçdi, getdi. Demək, 147-ci seriyada bu güyə hansısa bir başqa xanımla görüşə gedib, mən də bunu güdmüşəm, gəlib çıxmışam üstünə. İndi baxan tamaşaçılar sənə xatırlayırlar. Mən gəlirəm və bunu görürəm bu xanımla. Ənimdə gödəkçə var, çox böyükdür amma ənimə. Gəlib çatdım, məşq elədik. Gödəkçə ənimə böyükdür, əlimi o qədər də tərpədə bilmirəm. Görürəm ki, Rəşad baxır ki, hə, yaxşıdır da, bu əlim tərpədə bilməyəcək mənə döyəndə. O qədər də. Mən də getdim, dedilər, başladıq və gəldim. Gəldim, çatdım, iki kəlmə sözümü deyəndən sonra stul var idi. Gödəkçəmi çıxartdım, saldım o stulun başına. Bu, bunu görəndə rəngi qaçdı. Başa düşdü ki, bu həna, o hənalandır. İndi bunlar arada dayandırırlar axı, dayan deyirlər ki, başqa rakuşdan çəkələr, mən saxlamaq olmur. Mən elə bunu döyürəm, əlimə imkan düşür. Dincəlmək istəyirəm, bezirəm! Mən kör! Hətta yadımda ki, onu mən təpiyimin altına da salmışdım. Mən onu çox istəyirəm. Biz artıq doğmalaşmışıq. Biz artıq müxtəlif xarakterləri yaratmaq istəyirik və biz bilirik ki, indi müsbət rolda oynayan aktor məşhur komik aktor ola bilər, dramatik obraz yaradan aktor melodramada çəkilə bilər. Yəni, biz hər tərəfli başqa xüsusiyyətlərimizi də, aktorluq xüsusiyyətlərimizi başqa seriallarda göstərə bilərik. Yəni, biz yolumuzu davam etdirmək istəyirik, ancaq bu kollektivdən. Gördüm, ay Allah, məni daha yıxıb sürüyüblər, daha yıxıb sürüyüblər. Biridir, Allah bunu öldürsün, bir day Allah bunu televizora baxmaq istəmirəm, bu gələndə istəyirəm, televizoru söndürəm. Başa düşdüm ki, deməli, rol alınıb. Bir ara mən düşmüşdüm, depresiya, əlməli başlı bir 3-4 gün belə depresiya keçirdim ki, niyə Müjgan haqqında elə yazırlar da? Gəldim, Rüfət edim ki, Rüfət, nə olur komentariyaları bağlayın da, niyə nə olur? Bəs mənə söylürlər orada. Və burada mənim şəxsi operatorum var, Həsən ağa. Çünki Rüfət həmşə deyir, həm də xanımın başını kəsmə. Mən deyirəm, Həsən ağa, yalvarıram, başımı kəsmə. Baş üstə həm də xanım, yenə başımı kəsir. Bəzən olub ki, bir səhnə bir neçə dəfə çəkmişik, çünki səs olmayıb, yəni elə bir şeylər də olub bizdə. Ya operatorlarda da olub, misal üçün,
hansısa bir səhnəni oynuyorsan, ağır bir səhnə filan. Sonra deyirlər ki, stop, gəlin bunu bir də çəkək. Niyə? İsmail Rəki basmayıb. Çəkiliş qrupunda setdə yeganə aktrisayam ki, hansı ki bizim səsçimiz Ercan, bumu belə yoxluyurlar da, necə tutacaqlar filan. Onu yoxlayanda mən yəqin yeganə aktrisayam, o bumu dişləməyə çalışıram. Boş bir şey ama. Ən sevdiyim şeylərdən biri aktyor, aktrisanı əsla məhdudlaşdırmamalarıdır. Bir də bunu qeyd eləmək istəyirəm. Bir müddət Cavid müəllimin özü ilə işlədik. Cavid müəllim də çox peşəkar rejissor imiş. Həqiqətən də mənim üçün çox maraqlıydı onunla birlikdə işləmək. Buradan da ona təşəkkür edirəm. Yaşadığım ən maraqlı set təcrübələri idi. Çox sağ olun, bütünlükdə texniki heyətə təşəkkür edirəm. Ölkənin aktyorlarının çoxu ata ocağında çəkilib. Və illərlə ata ocağında çalışan əməkdaşlarımız olub ki, ata ocağından qabaq da Ceysiz Gəlinlər, Bir Ailəm Var, digər seriallarımız. Bizdən sonra digər hal-hazırda başqa kanallarda, elə bizim öz kanalımızda, Xəzər televiziyasında gedən seriallarda çalışırlar və biz sevinirik. Çünki bu bir məktəbə çevrilibdir, serial məktəbinə çevrilibdir. Yəni, bizə yaradılan şəraitə görə biz maksimum keyfiyyət göstərməyə çalışırıq. Kimlər gəldi, kimlər keçdi ata ocağından, ata ocağından. Çəkilməyən aktyor qalmadı ata ocağında, ata ocağında. Özə boğaz eləyir, ha. Çəkilməyən aktyor qalmadı ata ocağında, ata ocağında. Hamı durdu, mən alqışladı. Mən də durdum, gitaristi alqışladım. Dedim, niyə? Dedi, qardaş, mən 4 ildir sizə baxıram. Bütün aktyorları sizin serialın sayəsində tanımışam. Daha çox uzun müddətli olmasının sirlərindən biri də budur. Çünki ortada bütöv kollektiv arasında pərdə var, bir-birinə qarşı diqqət, qayğı var. Və bu məsələlər məncə uzun müddətli etməsindən biridir. Bir qrupumuzun gözəl xüsusiyyəti haqqında deyim, hamısı deyəcək ki, düz deyirsən. Biz çörəyimizi yiyəndən sonra qablarımızı özümüz yığışdırırıq. Nailə xanıma əziyyət olmasın. Çay içirik plastik stəkanlarda, onu xüsusilə torba edirik. Nailə xanıma əziyyət olmasın. Hamısını özümüz eləyirik. Bizim bu çəkiliş qrupunun əzimkarlığı, gecə-gündüz çalışmağı bu serialın reytinginin qalxmağına, yəni ssenaristlərin o tapdıqları bağlantılar get-gedə tamaşaçılar üçün bu serialın maraqlı olmağına səbəb oldu və serialın reytingləri qalxdı. Ta ki, o vaxta qədər... Bizim bir bacımız vardı birinci sezonda, Bənövşə adında. Allah ona qəni-qəni rəhmət eləsin. Onun ölüm səhnəsi var idi. Nazım kişi tabutun qarşısında, qızının tabutunun qarşısında rəqs edərək onu dəfnə aparır. Rüfət Şahbazov mənə yaxınlaşdı, dedi ki, əmi, sən burada oynayacaqsan, ona arada əmi deyir hər dəmə. Yaz səhnəsi çəkəndə bir-bir aktyorlarla kadr arxasında reji qrupu söhbətlər aparır. Onları həmin səhnəyə hazırlayır, hər şey birdən-birə olmur. Bir-bir həmin səhnəyə, hamının münasibəti, vəziyyəti, həmin o dünyasını dəyişən insana qarşı olan hisslərinin dərəcəsi ki, ağlayanda, üzüləndə və yaxud soğukqanlı yanaşanda həmin o dərəcədə olsun. Bir-bir reji qrupu ilə aktyorlarla söhbətlər apardıq. Həmin söhbətlər apara-apara məkanın içəridə, daxili bu evin içində o məkanı hazırlaya-hazırlaya. Mən düşündüm, bizdə İbrahim adlı balaca bir dostumuz var idi. Bizdə oynayırdı evdə balaca nəvələrdən birini. Həmin o uşağın qəşən səsi var idi, o muğam dərslərinə getmişdi. Mən düşündüm, həmin o uşağı bir mahnı oxudum. Evin bir tinində otusturduq o uşağı, divara söykəndi və başladı bir mahnı oxumağa. Çünki evdə nə qədər üzüntü var, o qədər problem var, evdə rəhmətə gedən var, hamı ağlayır, hamı qəmgindir. Bu uşaq isə sadəcə xəyallar dünyasında bir mahnı zümzümə eləyir. Yəni, bu faciə ilə o bir təzad var idi ortada. Və evin bütün vəziyyətini, o uşağın səsinin fonunda Nazım kişini göstərdik və orada qabaqcadan planlaşdırmamışdıq. Ağlıma gəldi ki, dedim, Qurban müəllim, bəlkə tabutun qabağında qızıvı gəlin köçürdə bilmədin rəqs eləyə, bəlkə bu dünyadan köçürdəsən. Bütün aktyorlardan razılaşan və razılaşmayan, fikrimlə barışmayan, barışan bir fikir mübadiləsi oldu təbii ki burada. Qurban müəllim mənə dedi ki, yox. Mən oynamayacam, mən elə görmürəm.
sadece çıkacağım kapıdan ve adam bir yakın rahmete giden de sakit. Dedi, rejissor kimi biz neçə ayda işləyirik, ondan qabaq da başqa proyektdə. Mənə inanırsan, müəllim dedi, əlbəttə ki, aktyor rejissora inanmadısa o layihəni tulla geçsin. Dedim, onda rəqs elə. Ondan əvvəl bir yığıncaqda yığışmışdı, hansısa bayramı qeyd edir. Deyəsən, yeni idi. Mən orada oynamışdım, Rüfət Gil məni ilk dəfə görmüşdü, mən ləzinkə oynuyordum. Belə də pis oynamıram, deyilərə görə. Rüfət dedi ki, onu oyna, o cür oyna. Orada indi biri var, yeni ili qeyd edilsin, deyib külə gül oynayacaq. İndi burada bastırmağa gelsin, ləzinka. Neysə, dedim, yaxşı, eləyim də, açıq heç mənə bilmirim necə alınacaq, onu, nə tər olur. O səhnə mənim üçün, yəni, oynadığım səhnələrin hələ ki ən pikidir. Yəni, o səhnədə olmaq, o səhnəni oynamaq, o səhnəni hiss etmək doğrudan böyük bir şeydir. Yəni, və rejissorumuz Rüfət Şahbazır da o səhnəni çox qəribə həll eləmişdi. Yəni, baxmayaraq tabut, matəm, yaz, amma ata qızının tabutunun önündə rəqs edib. Tabutu həyətə çıxardanda biz orada bir musiqi qoyduq, rəqs. Bu çəkilişlərimiz təbii ki, hamı belə ki, bu ev Zabrat qəsəbəsindədir. Bu ərazidə yaşayan bütün qonşular yığılıb baxırlar. Musiqi gedir, tabut gedir, qarşısında Qurban İsmailov rəqs edir. Təbii ki, biz onu slow çəkirik, amma Qurban müəllim real olaraq rəqs edir, musiqi ilə rəqs edir və ətrafda insanlar gülüşür, çəkiliş qrupunda gülüşən və bu dramanı tutan var, dramaturgi xətti tutan var, bunun montajını görən var çəkiliş qrupunda. Efirə gedəndən sonra artıq tamaşaçılar sosial şəbəkədə, Ata Ocağı İnstagram səhifəsinə, YouTube səhifəsinə, Xəzər TV-nin səhifələrinə, hətta zənglərlə Xəzər TV-nin özünə və mənim şəxsən özümə, aktyorlarımıza bir-bir zənglər gəlməyə başladı həmin səhnə ilə bağlı. Xoş bir məndə təəccüb yaranmışdı ki, Azərbaycan serial sektorunda neorealizm stili kimsə düşünüb və onu çox yüksək qiymətləndirdim və çox mənə ləzzət eləyən bir səhnələrdən oldu. Yəni, ən yadımda qalan, ən pik səhnə mənim üçün o səhnədir. Çünki həm aktyor kimi o səhnəni oynamaq mənim üçün çox çətin idi, o səhnəni anlamaq, həm səhnənin özü. Mən bir dubl oynadım, sonra elə pis vəziyyətə düşdüm. Ürəyim ağrıdı, o təziqim qalxdı. O mənə dedi, yo-yo, Həmdə xanım, biz bunu da ikinci dəfə çəkməyəcək. Çünki ekspromt alındı məndə. O səhnə mənim yadımda qaldı. Çünki mən onu ağlayanda öz qızımı. Dünyaya gəlməyən qızımı, itirdiyim qızımı, mənim gözümün qabağına. Biz artistlər beləyik. Siz bizə inanın, yəni biz oynayanda biz əgər o obrazın içinə girməsək, psixologiyasına girməsək, alınmayacaq. Mən o səhnə alındı, o səhnə yanımda qaldı. Çox sağ olsun Rüfət ki, o səhnəni kəsmədi, saxladı. Həmişə demişəm, bugün də buradan istəyirəm, qoy qalsın bu kamerada. Çox sağ ol, deyirəm ki, mənə inandı. Qurban müəllim orada mənə bir söz dedi ki, aktyor rejissora inanmadısa o layihəni tulla geçsin. Bu sözü mənə dedi və o səhnəni oynadı, Ata Ocağı tutdu və biz bu günləri Ata Ocağının 5-ci sezonuna hazırlaşırıq. Mən həmişə demişəm, bunu həmişə deyirəm və deyəcəm də ki, aktyor rejissorun köməkçisi olmalıdır çəkiliş vaxtı. Rejissor da aktyorun bələdçisi. Hərdən fikirləşirəm ki, bu serialda gülməli şeylər çoxdur, yoxsa ağlamalı. Tərəzinin gözünə qoysam, eynidir. Həyat kimi. Həyatda kədərli anlarımız da olur, sevincli anlarımız da var. Mənim atam rəhmətə getmişdi və səhnəyə, mənim səhnələrimi saxladılar ki, Elvin bir 7 gün olmayacaq burada. Mən 7 gündən sonra gəldim, bizdə bir otel səhnəsi vardı, Fidan Aydan xanımla, yəni Fidan obrazına səhnə vardı. Ora çəkilməliydi. Mən elə bir psixologiyadaydım ki, mən teksti oxuyurdum senaridə, amma heç nəyi danışa bilmirdim. Senari xətti ilə kimsə dünyasını dəyişməlidir. Və bu gəlib çıxır, misal üçün, insana ya maşın vurdu, nəsə bir zərər gördü, yerləşdirilir hər hansısa bir xəstəxanaya təbii ki. Demək, biz çalışdığımız, əməkdaşlıq etdiyimiz xəstəxanaların hər birisi. Söhbət təbii ki, özəl klinikalardan gedir də, yəni biz onlarla əməkdaşlıq eləyirik. Heç birisi razı deyil ki, senari xəttində kimsə
xəstəxanaya yerləşdirilsin və orada dünyasını dəyişsin. Yəni, ora gəlibsə, mütləq şəkildə bu orada şəfa tapmalıdır və oradan çıxmalıdır, bildiniz. Sonra kadr arxası çox maraqlı məqamlar oldu. Mən deyim sizə, Rəşad Bəxtiyarov əməkdar artistimiz var. Deməli, o obrazı o qədər ciddidir. Yəni, bu adam ciddi obrazı oynayır, daxili aləm, ora, bura, hər şey mükəmməldir. Sadəcə bu insan kadr arxasında o qədər gülməli məqamlar baş verir ki, yəni o qədər hadisələrə yumoristik yanaşır ki, biz məsələn onunla bir səhnədə olanda çox böyük çətinliklər çəkirik. Amma bu aktyorun çox müsbət xüsusiyyətləri olduğu kimi bəzi xüsusiyyətləri var. Məsəl üçün, öz rolunu oynadı, qutardı. İndi axı bizdə belədir. 5 nəfər çəkirik, bir-birdə kamera həmin nəfər çəkir, ikincisini, üçüncüsünü, dördüncüsünü. Tərəf müqabili sənə oynamalıdır. İndi Rəşad öz rolunda oynadı, qutardı. Operatorun yanında, məsələn, Həsən Ağanın yanında dayanıb. Mən də indi dramatik obrazdayam, Şəfiqəni yaradam, oğlum, belə-belə. Görəm, bu orada, uca, baxışlayın, indi o sözü deyəcəm, təlxəqlik eləyir. Bu yaxınlarda bir səhnə var idi, Rəşid. Yoldaşı ilə barışmaqdan ötürü vışqaya çıxmalıdır. Vışqa da biraz təhlükəlidir. Mən də o qədər risk eləmək istəmirəm. Nəysə, senari belədir. Rejissorumuz da təklif elədi, dedi ki, bəs qorxursansa çıxmaya bilərsin. Mən də biraz özümü toparladım öz aləmində, kişi kimi. Dedim ki, yox, çıxaram, qorxmayam. Nəsə, yavaş-yavaş çıxıram yuxarı. Qalxdım, görürəm ki, yox, bu nəsə pləkənlər qutarmır. Dedim, elə belə bir aşağı baxım, görürüm, nətərdir vəziyyət. Aşağı baxdım, gördüm, elə bildim ki, 10-cu mərtəbədəyəm. Bir də o, nə qələt elədim, bu nə sənətdir, mən gəlmişəm. O vaxtı Rəşad Bəxtiyarov Akademik Milli Dram Teatrının aktyoruydu. Və serialda çəkilə-çəkilə, sağ olsun, cənab prezident Rəşadı əməkdar artist sonra təqavüdlərə layiq gördü. Rəşad Bəxtiyarovla bu yola çıxdıq. Biz ilk başda düşünmürdük ki, Rəşad Bəxtiyarov və Mənsurə xanımın oynadığı Ofeliya. Bu cütlük bizdə tamaşı tərəfindən seviləcək. İlk başda senaristlərin də planında bu yox idi. Planda var idi, bunlar tanış olacaqlar. İmkanlı bir ailənin qızı ilə, teatr rejissoru ilə, teatr aktyonu arasındakı sevgi olacaq. Amma bunun ön plana çəkiləcəyi ilk başda yox idi və o aktyorların oyunu ilə, tamaşaçıların o obraza sevgisi ilə yavaş-yavaş həmin obrazlar gücləndi. Deməli, Ofeliyanın anası Nazim əminin Şəfqə xalanın qızını öldürəndən sonra, bütün bu hadisələr olandan sonra Ofeliya gəlir, bu evə gəlin, təbii qaynana ilə arasında problemlər baş verir, qaynana ona zülüm verir. Qaynananı da təbii başa düşmək olar, Şəfqə xalanı da başa düşmək olar. Yəni, bu asan bir şey deyil. Şəfqə öz balası üçün canını qurban verəndir. Şəfqə öz balasına görə həddindən artıq sevdiyi və həddindən artıq qorxduğu Nazimə yalan danışandı. Çünki baladır, balasını itirir. Və bütün bu konfliktlər başlayanda Ofeliyanın səbri filan, anaya qarşı bu belə anlayışlı olması, bunlar tamaşaçıya çox təsir elədi. Məncə, mən belə başa düşürəm, çünki çox sevdi tamaşaçı, bundan sonra sevdi Ofeliyanı, Ofeliya obrazını. Bədii film belədir ki, bədii filmdə demək olar ki, aktyorun bir, maksimum iki tutarlı səhnəsi olur, ya olmur. Çünki saat yarımlıq filmdə biraz məhdudiyyət var. Elə obrazlar olur ki, onların ümumiyyətlə tutarlı səhnəsi olmur. O baxımdan serialın imkanları çoxdur. Yəni, indi mən oturub sadalasam tutarlı səhnələri, onda gərək deyim ki, o səhnədə yaxşı idi, bu səhnədə yaxşı idi, o birisi də yaxşı idi. Yəni, bu imkanlar geniş olduğuna görə bizdə tutarlı səhnələr çox olur. İndiyə qədər çoxlu səhnələrimiz olub. Yəni, onların arasından seçməkdə biraz çətinlik çəkirəm. Amma indi ağlıma 3 səhnə gəldi. Onlardan biri birinci sezonda çəkdiyimiz Ofeliya ilə Şəfiqə xala arasında olan belə bir söz düşür aralarına. Və ilk dəfə orada Şəfiqə xalanın Ofeliyaya şillə çəkməyini görürük, o səhnə mənim özümə də təsir eləmişdi. Sonram efirdən də baxmışdım, təsir eləmişdi mənə. Gözəl alınmışdı o səhnə və
ağır mənə ümumiyyətlə təsir eləyirdi onların münasibətləri, o Şeylə ilə Şəfiqə xalanın münasibətləri, o birinci sezonda çəkdiyimiz səhnələr arasında. İlk həyat yoldaşımı oynayan Güney, Ülviyə Rıza aktrisa, çox belə incə, gözəl bir xanımdır, mənim ona çox böyük hörmətim var. Bir səhnəmiz var idi oynan, deməli Nadirə oyun qururlar. Bir xanım Nadirlə restoranda iş görüşməsidir, amma Günel gəlir və bunları bir yerdə görür. Nadir də bilmir neynəsin, başlayır nəsə özünü, necə deyərlər, haqlı çıxartmaq üçün nələrsə deməyə və orada belə bir yer var, Günel Nadirə şillə vurur. Mən də baxıram Günel xanımda, yəni Ülviyə xanımda belə incə, gözəl, zərif, hazır deyildir. Mən nəsə dedim, Günel mənə bir şillə vurdu. Sən çox murdar, alçaq varsan. Mən haradasa 25 saniyə harada olduğumu bilmədim. Mən kiməm, haradayam, nə deməliyəm, necə? Yəni, heç gözləmirdim. Daha sonra Ofeliyanın Rəşidin xəyanəti haqqında bilməsi, rəfiqəsi ilə, Nailə ilə Rəşidin xəyanətini öyrənməsi səhnəsi çox təsir eləmişdi mənə, tamaşaçıya da düşünürəm ki, o çox təsir eləmişdi, o da yadıma düşdü. Və bir də həm, atanın bu evə gəlib qızına, yəni Ofeliyaya, Səidə xanım, yəni anasının rəhmətə getməsi xəbərini deməsi çox-çox ağır təsir edici səhnələrdən biri idi. Bax, bu üç səhnə nəsə belə keçdi, yadıma düşdü, məhz bu üç səhnə. Küçələrə su səmişəm, küçələrə su səmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Sezon boyu mənim bir problemim olmadı. Nə qəza keçirmədim şükür, nə oyunlarla bağlı, texniki heyətlə də. Amma sezonun axırına yaxın könülün əmisi öldürmə səhnəsində sadəcə Natavan məndən öncə girir darvazadan içəri. Darvazanın biraz hündürlüyü az olur. Mən sadəcə o raşotu götürmüşdüm. Götürmüşdüm ki, mən addımı atacam, əyiləcəm və girəcəm. Əyildim, girmək istəyən moment nə oldusa, baxdım, çox pis şəkildə o darvazaya dəydi. O darvazanın tininə dəydi, düzdür. Çox adam bunu gülərək qarşıladı, amma kollektivin 90%-i mənim canıma yandı. Hamı qaçdı, hamı bir dərdimə yandı, biri buz, biri su, biri... Setdə yenə də bir problemi insan var ki, hansı ki Aris, bizim səs rejissorumuz. Bu insan durmadan gülür. Niyə gülürsən, qardaş? Mənim orada başım yarılır, başım şişir, başımdan qan axır, sən gülürsən. Bir də belə şeylər eləmə, Aris, səni sevirəm. Mən bu uşaqlara həsət aparıram da. Çünki elə aksiyonlarla da bu barədə söhbət edirdim ki, biz iki gün çəkiş olanda, üç gün, dörd gün çəkiş, dördüncü gündə biz belə olurduq, belə. Amma bu uşaqlar hər gün birinci gündən düz altıncı günə kimi çəkilişli olurlar. Bütün ekip, bütün bizim operatorlarımız, səs rejissorlarımız, ümumiyyətlə bütün hamı. Ona görə də mən sizə bir alqış göndərirəm. Heç bir halda, heç bir vaxt mənə yadıma gəlmir ki, kimlənsə bir ciddi şəkildə bir toqquşmamız olsun. Yox, heç bir halda olmayıb bu şey. Yalnız iş tələb olunur və işin qarşılığında da biz çalışmışıq ki, yaxşı bir iş ortaya qoyaq. Oturmaq istəyən, abi, hazırlaş. Deyirəm, ay, qurban, sən belə işim. Yox, hazırlaş, sən mütləq lazımsan. Bunu niyə deyirəm? Adamlar işə çox ciddi yanaşırlar. Hər kəs öz işini bilir. Bax, rəssamlar çox gözəldir. Bizim giyimimizə baxın. İndi tamaşaçılar elə bilir ki, biz indi evdən gəldik və salamda belə də olmalı, yox və yox. Bizim rəssamımız var, bizim giyimimiz var, bizim makyazımız var, bizim saçımız var. Bizim gözəl operatorlarımız var. Yəni ki, operator istəsə bizim belə də çəkər, belə də çəkər. Mən bütün kollektivə təşəkkür edirəm. Mən çox sağ ol deyirəm ki və sevinirəm bugün ki, mən bugün ata ocağındayım. Həqiqətən bu üç aylıq bir müddətdə o qədər bir isti münasibət oldu ki, o qədər xoş münasibət oldu ki, burada mən deyə bilərəm ki, hər kəsindən dost oldu. Ad-ad çəkməyəcəm, amma istəyirəm ki, bu kollektivi siz biləsiniz ki, Azərbaycanda
serial sektorunda belə bir peşəkar bir komanda işləyir. Mən əslində çox emosional insan olduğuma görə bəzən hətta olurdu ki, çox ağır səhnəni dalbadal oynamalı olurduq və sən artıq özündən asılı olmayaraq əsəbi gülüş gəlir başlayırsan, sən ha-ha-ha-ha gülməyə başlayırsan və özünü saxlaya bilmirsən. Dəniz özünü toplayanda belə eləyir. Rəşidlə münasibətlərində deyə bilərəm ki, bu xəyanətlər filan... Mən olsaydım, dözməzdim. Mən Mənsuri olaraq olsaydım, mən heç vaxt bağışlamazdım. Heç vaxt. Hərdən biz Rəşidlə bu barədə, Rəşadla daha doğrusu, biz bu barədə danışırıq və o mənə nələrsə izah eləməyə çalışır ki, yox, bilirsən, həyatda belə olur filan. Stop, Rəşad, yox, mən buna qulaq asmaq istəyirəm, mən Ofeliya deyirəm. Ofeliya kimi, okey, mən sənə ola bilsin qulaq asardım saatlarla və haradasa biz burada fikir mübadiləsi aparardıq, amma Mənsurə kimi Rəşadla razı deyiləm. Ümumiyyətlə, yox, qətiyyən heç vaxt bağışlamazım. Mən hesab edirəm ki, xəyanəti bağışlamaq heç bir halda olmaz və heç kimə bunu məsləhət görməzdim ailədə, heç vaxt. Dövlətimizə təşəkkür edirik ki, xarici serialları dayandırdı və yerli serialların istehsalına dəstək verdi və bu da təbii ki, yeni mütəxəssislərin ortaya çıxmasına, inkişaf eləməsində böyük rol oynadı və keçən ildən etibarən artıq müəyyən şərtlər daxilində xarici serialların yenidən yayımlanmağına icazə verildi, amma çox şükürlər olsun ki, bizim yerli seriallar artıq nəinki digər seriallarla rəqabətə girir, artıq onlardan qat-qat üstün olur və bu da bizim milli serialın belə deyək, qələbəsidir. Məhz Ata Ocağı da bu qələbənin daşıyıcılarından biridir. Ata Ocağı ümumiyyətlə, indi öz məhsulumuzdur, bunu tərifləməyimiz, belə böyük-böyük danışmağımız nə dərəcə düz çıxar, nə dərəcə düz çıxmaz. Amma Ata Ocağı həqiqətən Azərbaycan serial tarixində öz izini qoymuş, tamaşaçı ilə aktor arasında, tamaşaçı ilə rejissor, senarist arasında ünsiyyəti üst səviyyə çıxarmış seriallardan biridir. Burada üç anlam var. Səmimiyyət, doğmalıq və bir-birinə qayğı. Bura artıq iki sezondur buradayam. Bura artıq mənim ailəmdir, evim kimidir. Yəni, mən bura işə gəlirmiş kimi özümü hiss eləmirəm. Bura ata ocağımızdır, həqiqətəndir. Bu həyəti girəndə insanı qucaqlayır, istiliyi var. Köhnə evdə amma istiliyi var. Biz villalarda da çəkilişdə olmuşuq, amma mənim üçün buranın yerini heç nə vermir. İş dövründə çox çətin günlərimiz oldu. Bunu bütün ölkə bildi. 44 günlük müharibə. Və bu 44 günlük müharibədə biz nə qədər həyəcan keçirsək də, orada uşaqların yanında, bəli, uşaqlarımızın, övladlarımızın yanında olmasaq da, bu uşaqlar, bu cavanlar, bax, bu meydanda, döyüş meydanında olduqları kimi oldu. Ona görə onlara minnətdaram və onlara can sağlığı arzulayam. Amma bizlərdən müharibənin iştirakçıları olanlar oldu. Biz 2-3 səhnə ilə, müəyyən epizodlarla nəsə qatqı verməyə çalışdıq. Amma yenə də bugündən sonra vətən mövzularında, bizim həssas mövzularda bu komanda ilə tək Ata Ocağı deyil, digər layihələrdə də yəni, qatqımız olacaq. Yəni, bu bizim boynumuzun borcudur. Biz də bu sektorda vətənimizə xidmət edirik, bütün komanda olaraq. Sən bilirsən ki, bizim kənddə də orada çox döyüşənlər var. Şəhidlərimiz də var, qəhrəmanlarımız da var, sabitlərimiz də var. Siz, gənclər, tarixi, ən yeni tarixi əli üzrə yazırsınız, oğlum. İnşallah. Nazim Çingizin oğlu gedir. Bilirəm. Cavid, bunu rəhmət teatr Şuşadan çıxanda götürmüşdü, vermişdi mənə saxlayıb. Qaytar bunu öz yerinə. Qaytar bunu oturmağa valla. Həqiqətən də kütlə baxanda, millət baxanda deyir ki, nə yaxşı Ata Ocağı var və davamlı olaraq inşallah ki, 5-i, 6-nı elə gözləyib, çox dedin, hə? Amma olsun da problem yoxdur.
Mən də açıq ərdəm soruşuram reyting necədir. Adam istəyir ki, bu əziyyətinə baxılsın da. Reyting pis olsa düşünürəm ki, bizə çəkiləcək, biz nəyə bilərik. Amma o qədər həvəsli olmayacaq. Amma biləndə ki, baxılır, təbii ki, həvəsimiz artır. Təbii ki, 4-cü mövsümün sezon finalındakı səhnə Elnuru ilkin obrazında olan Elnur Kərimovu maşın vurur və mən o səhnədə bütün sezon boyu göstərmədiyim emosiyanı göstərməli oldum orada və fikirləşirəm ki, bilməm, inşallah ki, yəni uğurlu alınıb, ancaq ki, çox ağır səhnə idi mənə görə. Sinayını oxuduğum gündən həftələr keçdi və mən ona hazırlaşırdım həqiqətən. Psixoloji olaraq hazırlaşırdım, fiziki olaraq özümü hazırlamalı idim ora. Amma mən ömrümdə birinci dəfə idi ki, qatil ola bilməni oynayırdım, qatili oynayırdım və anladım ki, əslində necə çətin imiş. Mən əminəm ki, bu çox gözəl səhnə olub, çox maraqlı səhnə olub. Çox mənim üçün aktrisalıq fəaliyyətimdə ən yadda qalan səhnə idi, hətta serial tarixində yox. Mən xəstəxanada olanda uşağım tələf oldu və onda hiss elədim ki, bir ananın evladını itirməyi necə böyük bir çətinlikdir. Yəni, mən düşünürəm ki, bir insanın həyatda ən böyük çarəsizliyi yaxın bir adamının itirməyidir. Yəni, o çarəsizliyi mən onda hiss elədim. Atam məni ən son ata ocağında efirdə gördü. Budur, mənim üçün ata ocağında ən ağır səhnə, yəni ata ocağında yadıma qalacaq ən ağır yaddaşıma yazılan bir şey buydu ki, atam ən axırda məni efirdə görmüşdü. Çox böyük fərəhlə və çox böyük qürurla deyə bilərəm ki, mən yaradıcılığımda çox gözəl bir obraz oynadım və çox gözəl bir obraz mənim qismətim oldu və bu da əlbəttə ki, bu kollektivin səbəbinə, bu insanların səbəbinə. Mən doğrudan da yüksək sözlər demək istəmirəm, amma bu kollektiv, hansı ki, bugün bu serialda çalışır və sabah da çalışacaqlar, o biri gündə çalışacaqlar. Mən onlara yalnız can sağlığı və böyük uğurlar arzulayıram. Yenə də özümüzdən böyük sənətkarlardan, özümüzdən böyük rejissorlardan, senaristlərdən tənqidlər, təkliflər alaraq yola çıxacaq və hər birindən biraz da danışığımızda böyük danışdıqsa bir üzr istəyirik, hər birindən dəstək gözləyirik, alqış gözləyirik və həmişə də görmüşük. Ona görə hər birinə o tənqidlərə görə də, təkliflərə görə də, ibrətamiz məsələlərinə görə də, bizə verdilər dəstəklərə görə də hər birinə bütün ata ocağı, çəkiliş və aktör heyəti adından təşəkkür edirik. Çox sağ olun. Deməli, mən böyük səmimi qəlbdən, böyük ürəklə, böyük sevgilə 5-ci mövsümdə Ata Ocağı kollektivinə, komandasına uğurlar arzulamaq istəyirəm. Bilirəm ki, yeni gənc istedadlar gələcək. Onlar da siz tərəfdən seviləcəklər. Bizim gənclərimizə, istedadlı gənclərimizə dəstək olun. Bizim ailənin sevildiyinə görə, xarakterlərimizin sevildiyinə görə və yeni hadisələrin qəbul edildiyinə görə bu serial inşallah ki 5-ci mövsümdə inanırıq ki tamaşaçılarımızın və bütün komandanın, qələm qrupunun, çəkiliş qrupunun, aktyor, aktrisa heyətinin, montaj heyətinin əməyi ilə yenə də izlənilən bir serial olacaq və yenə də inşallah ki tarix yazmağa davam edəcək. Yerli serialların istehsalına şərait yaradan hər kəsə bütün Babu komanda adından biz təşəkkür edirik. Nə qədər çox serial çəksək, yəni o qədər çox yetişib, o qədər çox inkişaf edəcəyik. Biz yalnız görünən hissəsiyik, hansı ki hal-hazırda sənədli filmdə sadəcə öz fikirlərimizi söyləyirik. Bunun yenə də bir görsənməyən tərəfləri bizim Xəzər televiziyasında Toğrul müəllimlə tez-tez mütəmadi olaraq görüşürük. Onlar da öz fikirlərini bildirirlər. Birbaşa olaraq Xəzər televiziyasının baş direktoru Murad Dadaşov özü şəxsən bizimlə görüşür, özü bizə yöntəmi belə izah edir. Biz də çalışırıq ki, tapşırıqları qaydasında icra edək ki, serialımız daha da rəngarəng olsun. Ata ocağı sizinlədir, əziz tamaşaçılar. Ata ocağı hər birimizin qəlbində olacaq, çünki hər birimizin könlündə öz doğma ata ocağımız var. Öpürəm sizi. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm, yar gələndə toz olmasın,
Yar gelende toz olmasın. Ele gelsin, ele geçsin. Ele gelsin, ele geçsin. Aramızda söz olmasın. Aramızda söz olmasın. Ata Ocağı tamaşaçıları, 5. mövsüm sizin için oxuyacağım.